Salam dəyərli dostlar, bir daha xoş gördük sizi YouTube kanalımızda. Bugün sizlərə Raketkanın dəstəyinin necə bağlandığını göstərəcəyik. Artıq bu dərsi izlədikdən sonra, bu videonu izlədikdən sonra özünüz rahat şəkildə Raketkanın dəstəyini bağlaya biləcəksiniz. Baxın, bu bizim Raketkamızdır. Dəstəyini əvvəlcədən soyduq. Yeni fabrik özünün istehsalı olan dəstəyi çıxartdıq. Bu isə bizim bağlayacağımız dəstəkdir. Gördüyünüz kimi bu formada açılacaq və bağlanış üsulunu sizə göstərəcək. Dəyərli dostlar, əvvəlcə bu hissəsini açırıq. Bu hissəsini gördüyünüz kimi arxa hissəsi yapışqanlıdır. Bunu ən sonda bağlayacaq bu hissəsini. Dəyərli dostlar, baxın, bu bizim rukayetkamızdır. Rus dilində, Azərbaycan dilində raketka dəstəyi, İngilis dilində grip gedir bunun adı. Və başlayırıq. Bir hissəsindən yaxından sizə göstərəcəyik. Bunun iç hissəsində yapışqanı var yenə. Bunu çıxartdıq. Və bunu yapışdırırıq raketkanın dəstək hissəsinə. Və burayla başlayırıq. Raketkamızı bağlamağa. Bax, bunu növbəli şəkildə aparırıq. Və artıq burada izi düşür və o izlə davam eləmək lazımdır. Və qalınlıq incəliyi məsələsində isə özünüz seçə bilirsiniz. Dəstəyi yaxın-yaxın bağlasaq, bu olacaq artıq qalın dəstək. Dəstəyi biraz, qripi biraz uzun-uzun eləsək, olacaq incə dəstək. Beləliklə, tam yekunlaşdırmaq üzrəyik. Bəli. Sona yetişdik və sonunda isə bu ayırdığımız hissəni isə indi yapışdırırıq əvvəlcə bir hissəsini, sonra görürsünüz buradan soylanı var. Baxın, hissə buradan bağlayırıq və buradan açırıq. Və beləliklə, gördüyünüz kimi, dəstəyimiz hazırdır, tam olaraq yararlıdır. Artıq biz oyun oynaya bilərik, raketkamızı istifadə edə bilərik. Dəyərli dostlar, grip adətən iki formada olur. Biri bu bağladığımız formadadır, digəri isə parça materialındadır, yəni əlin tərləməsini və digər halların qarşısını alır. Raketka əldə sürüşmür. Bu qədər qrip haqqında bugün məlumat verdik. Raketka dəstəyi haqqında bugün məlumat verdik. Təşəkkür edirəm vaxt ayırıb izlədiyiniz üçün. Kanalımıza abunə olsanız çox sevinərik. Sağ olun.